Salam, hər vaxtınız xeyir olsun, dəyərli izləyicilər. Mən Günel Bayramova, Təhsildə Araşdırma və İnkişaf Mərkəzinin metodistiyim. Eyni zamanda ibtidai sinif müəllimliyinə hazırlaşan namizədlərə Azərbaycan dili ixtisası üzrə təlimlər keçirəm. Bugün bu istiqamətdə sizinlə qəbul tipli bir neçə sualların izahına baxacağıq. İlk sualımız Mirvari Dilbazinin şeirindən bir parçası ilə bağlıdır. Sualımızın şərti nümunə ilə bağlı fikirlərdən hansılar doğrudur? Birinci fikir, nümunənin bütün misralarında yazılışı tələffüzündən fərqlənən sözlərə yer verilmişdir. Bu bəndin doğru olub-olmadığına baxmaq üçün ilk misradan başlayaq. Ağzımdadır, hələ dadı göynarın. Burada tələffüzü fərqlənən söz ağzımdadır. Biz bilirik ki, xəbərli şəkilçisi tələffüz olunan zaman sondakı r ixtisara düşür. Deməli, bu misra bizim şərtimizi ödəyir. Gözümdədir çiçəkləri baharın. Burada da eyni qayda, xəbərli şəkilçisi tələffüz olunmayacaq sondakı r hərfi, çünki səs düşümü hadisəsi baş verir. Bu misrada daha bir söz, çiçəkləri sözü fərqli tələffüz olunacaq, çünki biz bilirik ki, dil qaydamız deyir ki, k səsi çox heycalı sözlərdə özündən sonra samit və şəkilçi və ya söz gələrsə kimi tələffüz olunacaq. Bu baxımdan bu da bizim şərtimizi ödəyir. İdələri gül açanda bağların. Bu misrada yazılışı tələffüzündən fərqlənən heç bir söz rast gəlinmir. Bu bizim şərtimizi ödəmədiyinə görə artıq birinci variantı biz ixtisar edirik və müvafiq olaraq B variantını, Y variantını ixtisar edirik. Çünki sualımızın şərti bizdən doğru olanları istəyir. Bu isə yanlışdır. Baxaq ikinci fikrə. Q hərfinin iki fərqli səs ifadə etməsi müşahidə olunur. Biz Q hərfini çiçəkləri sözündə gördük və hava çiçək ətri ilə dolardı birləşməsində görürük. Buradakı Q hərfi kimi tələffüz olunmayacaq. Səbəb özündən sonra gələn saitə görədir. Dil qaydamız deyir ki, çox heycalı sözlərdə ki hərfi ilə bitən çox heycalı sözlərdə özündən sonra saitlə söz və ya şəkilçi gələrsə, onlar y kimi tələffüz olunur. Bu baxımdan bu fikir doğru hesab olunacaq. İki fərqli səs müşahidə olunur, bu fikri doğru götürürük. Misraların sonunda işlənən sözlərin heç birinin tələffüzü fərqlənmir. Misraların sonundakı sözlərə baxaq. Narın, baharın, bağların, olardı, toy bayramı olardı. Dolardı, toy bayramı olardı. Burada da gördüyümüz kimi yazılışı tələffüzündən fərqlənən sözlər yoxdur. Bu baxımdan 2 və 3 də bizim şərtimiz ödədi. Bu fikir də doğrudur. Dördüncü fikirdə deyir, həm səs düşümü, həm də səs artımı hadisəsi baş vermişdi. Səs düşümü hadisəsini biz artıq gördük. R birinci misrada və ikinci misrada düşüb. Amma səs artımı hadisəsi baş verməmişdi. Bu baxımdan dördüncü fikir yanlışdır. Biz artıq D variantını ixtisar edə bilirik. Və artıq biz görürük ki, cavabımız hazırdır. 2, 3, belə bir bəndimiz var. Və beşinci fikri də sadəcə izah edim. Maraqlananlar varsa dinləsin. G səsi iki fərqli hərflə ifadə olunmuşdu. Biz G səsini ancaq bağların sözündə görürük və o ancaq bir hərflə ifadə olunmuşdu. Bu şeirdə başqa bir yerdə x səsinə rast gəlinmir. O baxımdan doğru cavabımız A. Bu qədər, ümidvaram ki, izahlarım faydalı oldu. Görüşənə qədər.